Ural, zəmzim, Ural. Ona görə Ural, hamı burda. Ona görə darda, hamı burda. Ona görə də burda. Ona görə də hamı burda. Ona görə də hamı burda. Ona görə hamı bir yerdə. Dədən. Hamı bir olardı. Ona görə də hamı bir olardı. Yeyərsən bir çörək ağıllanmarsan. Ona görə də dəhrəş varallanmarsan. Ona görə də dəhrəş harallanmarsan. Sənin gelin burda, gəl burda yat.